Və eyni zamanda Aynes kanalında məni bir danılan bir ekspert vardı, İkram müəllim, da tanıyırdı. Atağın dostuyam, amma nə tər dostsuz ki, hələ öpüşüb görüşməmişsiniz burada. Elə bilmən, ey siz tək, mən də gecmiş, mən də Atəm müəllim buradadır, mənim dəyəri qardaşım. Mənim özüm də polis istəyəm, ha. Qağamız da gəlsin. Aşkarı, bax o kişi sənin dostundur da, yəqin ki. Aşıq Mübariz də xoş gəlir, mənim dəyəri qardaşım. Efədə zaxta elə bilirlər, biz düşmən deyilik, biz qardaşıq. Ətimizi yiysək də sümümüzü çıxatmaq. Öbürəm. Kim Dan. Gəlibsə xoş gəlib, səfa gətirib, gələnlərə də salam olsun, gəlməyənlərə də. Və çox qəribədir, bu dünya iki işin vəhdətindən yaranır. İşıqla zülmətin. İşıqa efir deyirlər, zülmətə xaos deyirlər. Və çox qəribədir ki, zülmətdən yaranan işıq yer oldu, insanlara məxsus oldu və işıqdan yaranan göy oldu, ata oldu, Allaha məxsus oldu. Amma həmin bu cütçülük nəzəriyyəsi ki var, idarəçilik sistemi və insanlar bunun içində formalaşdılar. Yaxşı insanlar oldu, pis insanlar oldu. Müsbət insanlar oldu, mənfi insanlar oldu. Çünki ilk insan mələklə şeytan mələk daima bu psixoloji ayrı seçkiliyi intriqanın başında durur. Və nə yaxşı ki, zaman zaman, min illərlə bizə müsbət olan insanlar qismət oldular, bizə müsbət olan ideologiya qismət oldu, bizə müsbət olan böyük mədəniyyətlər, böyük tarix qismət oldu. Və bu mənada bizim gözəl İlqar qardaşımız, İlqar dostumuz Azərbaycanın ən qədim varsaq mədəniyyətindən, yanşaq mədəniyyətindən, ozan mədəniyyətindən başlayan möhtəşəm bir məktəbin davamçısı oldu. Və bu gözəl insan, bu işıqlı insan, yəni sazla vəhdətdə, sözlə vəhdətdə olan Namiq müəllim, üzr istəyirəm, Namiq olsun, nə demək olsun. Ad heç bir şey həlləmir. Mənim indiyə kimi adı Beske düzə məlli bilmir, heç özüm də bilmirəm. Və bu mənada mən elə hesab eləyirəm ki, və biz çox xoşbəxt insanlarıq ki, həmişə müsbət tərəfin adamlarıyıq. Biz heç vaxt mənfi işlərə pərsəng vırmırıq. Biz ora şətəl qatmamışıq. Bu mənada mən Namiq sənin dədəyi burada görürəm, Dağlar oğlun, gözəl Dağlar oğlun. Və mən həməşə fikirləşirdim ki, uçitir, müəllim, mən həməşə fikirləşirdim ki, bu Namiqi kimə əkə bilər? İndi bəlli oldu ki, elə belə oğlu var, belə kişilər əkir. Zaniyə, zaniyə. Mərhaba, sağ olsun, təbrik eləyirəm. Toy məsələsində mən sənə məsləhətçi deyiləm. Bax, fikirləş. Toz soğuran var, çörək pişirən maşın var, paltar yuyan maşın var. Niyə nizin arva deyil bundan sonra? Öpürəm səni. Təbrik eləyirəm, sağ ol, öpürəm. Allah sevər eləsin. Mən çox sevinirəm ki, bundan bir neçə dəfədir Şeyx Əbdül, baba müəllim, valla siz bizim o qırmızı hərflərlə, qızıl hərflərlə, estağfurullah, qızıl hərflərlə o tarixə düşmüş bizim o şəxsiyyətlərimizsiniz. Allah Rəşad qardaşıma da can sağlığı versin, böyük şairimizin davamçısıdır, Rəşad da dəyərli qardaşımızdır. Öpürəm, amma hər hənin bir şeir olacaq da, yəni bu şeirsiz alınmaz. Öpürəm, öpürəm sizi, baba müəllim, buyurun. Çox sağ ol, əziz dostum Namiq. Mən artıq neçənci dəfədir ki, sən bu gözəl məclislərində, ad günlərində iştirak eləyirəm və hər dəfə böyük bir inkişaf görürəm. Yəni, Namiqin həm sənətində böyük inkişaf görürəm, həm bir şəxsiyyət kimi formalaşmasında böyük bir tərəqqi görürəm və mən bir dost kimi, bir ziyalı kimi ona çox sevinirəm. Çox sağ ol, sən bir Azərbaycan ziyalısı kimi, Azərbaycan sənətçisi kimi, Azərbaycan vətəndaşısı kimi bu torpağa, bu məmləkətə layiq bir vətəndaşsan. Çox sağ ol. Sən özünə ən gözəl arzuları yəqin ki, diləyirsən. Bizim ancaq əlacımız qalır ki, bu arzulara qoşulaq və sənin gələcək həyatın üçün, inşallah bütün həyat qarşıdadır, sənətində, yaradıcılığında, həyatında ən gözəl günləri sənə arzulayaq. Və icazə ver, mən bu məclisdə, bu gözəl gündə sənin üçün bir xatirə şeirini söyləyim. Xoş olar. Çünki bu məclisdə, bu görüşümüzdə bir andan sonra, bir saatdan sonra gözəl bir xatirəyə çevriləcək. Niyə yanır bu ocaq? Yanıb külü qalacaq. Bilmirəm nə olacaq, olanı xatirədir. Qar yağır narın narın, üzü gülür dağların, o yaşıl yarpaqların solanı xatirədir.
xatirədir. Ay çəmənin çiçəyi, niyə soldu ləçəyin? Bu dünyanın gerçəyi, yalanı xatirədir. Niyə çıxdıq yola biz, dəli olub bu dəniz? Bir adadır sevgimiz, hər yanı xatirədir. Gerçəkdir, yoxsa yalan? Gəlib keçdi nə zaman? Sevginin ömrü bir an, qalanı xatirədir, qalanı xatirədir. Sağ ol, Ayn abi, sağ ol, təbrik edin. Eşq olsun, valla bu şehir həqiqi mənada, o mənim bu keçənəki konsertimdə dediyin şehirə bək qulaq asıram, o da çox gözəldi bu da. Eşq olsun, böyük şairimizə. Hə, da, indi də dağla görür, mən dağlayırsam. Həməşə dağlayır abi kişimə. Hə, sağ olun. Yo, səni mən danlamasaydım, belə olmazdı, hə, Fərhad? Özə mən özgəni danlamamışam, mən dostumun oğlunu danlamışam, mən sənin əminəm. Danlaqdan ziyan olmaz. Əzizlərim, mən ümumiyyətlə, yəni mənim doğulduğum, böyüdüyüm rayonda, Şəkidə, saz sənətini bilən çox azdır. Demək olar ki, yeganə adamam mən ki, şəkili mən sazı, saz havacatını dərk edirəm və bunu ürəkdən sevirəm. Bunu mənə, yəni, öyrədən Kəlbəcər olub, Gədəbəy olub, mən bu rayonlarda işləmişəm, iş aparmışam və mən çox şadam ki, mən saz sənətini, söz sənətini belə ürəyim istəyən qədər, yəni məni qani eləyən qədər öyrənmişəm və ona vurulmuşam. Mən Gədəbəydə 1992-ci ildə işləyəndə bilirsiniz ki, Azərbaycanın bir rayonunda, yəni Gədəbəydə yalnız bir baraca torpağı, başkəndi biz almışıq. Qalan torpaqlarımızı itirsək də, amma Gədəbəy möhkəm dayanıb və Gədəbəy cəmaatı, Gədəbəy insanları və ordumuz Gədəbəyin ərazisində olan Ermənistana məxsus başkəndi almışıq və mən 1992-ci ilin avqust ayının 6-sında hücum eləmişik, 8-sində almışıq, 10-unda mən o ərazinin hərbi komendantı olmuşam. Mən saz sənətinə Gədəbəydə, Gədəbəyin eyni zamanda Fərhad, İsfəndiyar, o bir aşıqlar dostlarımız Səyadın, onların ruhu ilə mən orada qidalanmışam, yoğrulmuşam. Mən çox şadam ki, bizim evladımız Namiq o ulu sənəti atasından qapıb və onu davam elətdirir. Saz bizim həmin qəhrəmanlıq rəmzimizdir, həmin folklorumuzdur, həmin kökümüzdür, həmin niskilimizdir. Əbəs deyildi ki, Koroğlu kimi qəhrəmanın da sinəsində, köynəyində sazı vardır. Mən arzu edirəm ki, millətimə bu günü qismət deyirəm, arzu edirəm, Allah qismət eləsin ki, eyni zamanda Namiqə qismət eləsin ki, Namiqin sinəsində o sazından Misri havası ilə bizim ordumuz hücuma keçdi. Mən məhəttələm, mən deyirəm ki, yəni, elə bir azərbaycanlı olarmı ki, Misri çalınanda onun içindən bir qəhrəmanlıq kükrəməsin, onda bir döyüş ruhu yaranmasın. Allah Namiq sənə qismət eləsin ki, Allah hamımıza qismət eləsin ki, sən Misrini çalasız, çalasan bizim ordumuz da hücuma keçir. O Misrinin sədaları altında. Mən sənə bunu arzuluyuram. Mən millətimizə İnşallah. Bunu arzuluyuram ki, Misri çalınan yerdə qəhrəmanlıq olar. Allah bizə onu qismət eləsin. Səni təbrik edirəm. Atanı, ananı təbrik edirəm, mənim dostumu. Bilirsiniz, valideynin hər bir millət evladının ən böyük milləti qarşısında borcu ondan ibarətdir ki, o milləti üçün yaxşı evlad böyütsün, tərbiyə eləsin. Atanın da, ananın da üzah olsun ki, mənim dostum Fərhad buradadır ki, sənin kimi evladı böyüdüb, tərbiyəliyib, vətənə veriblər.
Səni biz hamımız çox istəyirik. Allah köməkdir. Amma daha o 33 yaş elə yaşdı ki, bir daha indi bundan, bəli, bundan bəli, İsa Peyğəmbərin yaşıdır. Şeyx deyir ki, bundan o tərəfə səni qoymaq olmaz. Özə şükürlər olsun ki, sənin ətrafında elə gözəl qızlar var ki, bu qızların birinə ay namərd seç də. Hə, seçmişəm. Yəni, elə burada var da namizədlərdən biri. Yəni ya deyirəm da, yəni bu gözəl yəni bu gözəl qızların birini seç, ailə qur. Ailə də lazımdır. Ailə heç nəyə mane olmur. Ailə insanı nizamlayır, ailə insanı yola verir, ailə insanı rahatlayır. Ona görə də mən öpürəm səni. Öpürəm Allah sağ olsun, ömür can sağlığı versin. Çox sağ ol. Rəşad, buyur Məmur. Çox gözəl dediniz, amma düzdürsünüz, ailə insanı məhz yola verir, yola verən adam axtarır o da. Onun kimi insanı yola vermək lazımdır məhz. Düşmən qalsın. Özündən bilir, amma ona görə deyirəm. Sən qardaş. Qardaş, mən Namiqin sənəti haqqında danışmayacağım, çünki sənəti ümumiyyətlə qiyməti xalq verir, mən də tək başına xalq demək deyiləm. Xalq da maşallah dəyərini verir və bundan sonra da verməyə davam edəcək. Əsas odur ki, Namiq səmimi insandır, gözəl dostdur və həyatda ən böyük uğur məhz ən böyük zirvə insaniyyəti zirvəsidir. Və hansısa bir məclisdə sənə çağırırlar, sən sadəcə olaraq o yeri ayıb eləməyəsən deyə gedirsən ki, çağırılmışsın. Amma bəzi yerlər var ki, çağıranda insan ora hazırlaşır və böyük həvəslə gedir. Məhz mən əminəm ki, bura yığışan hər kəs böyük həvəslə gələnlərdir. Böyük sevinclə gələnlərdir, səni istəyənlərdir və bunlardan da biri mənəm Namiq və sənin doğrudan da xətirini çox istəyirəm. Namiq şeir dedi. Belə bir şeirdir. Böyük şairimizdən birindir. Ustaddandır. Özündən sonra deyərsən. Ustaddan yadımda qalmırdı. Çünki heç müsait kəsən mənim özümdə yadımda qalmırdı. Çox vaxt gedirdi, bir-iki dənə şeir oxurdu. Çünki şair çox vaxt yazanda... Mən istərdim deyərsən, yazan... biri vardı, biri yox. Bizdə də evdə biri var. Bilirsən, bir şey var ki, şeir yazanda onu, məsəl üçün babam mənim gözəl bilir. Yazanda o duyğuları yaxşı yazırsan, əzbərləmək üçün yazmırsan. Xalq onu oxuyur, əzbərləmək üçün yadda saxlayır. Yəni çox şairlər öz şeirlərini çox vaxtda bilmirlər. Mən də vallahi o qədər şeirin içində bir-ikisini, o da qolun qanadını qıra-qıra bilirəm. Belə bir şeirim var. Yad olan qollarda üşüyəcək deyə. Mən heç kimi arzu eləmirəm ki, yad qollarda üşüsün. Doğma qollarda isinməyi arzu eləyirəm. Ayıracaq bizi hər keçən zaman. Ayrı yuvalarda dərd çəkəcəyik. Üzümüzü göz yaşı isitdiyi an yad olan qollarda üşüyəcəyik. Hicrandan qaçsaq da tapacaq bizi. Dərdli gecələrə satacaq bizi, xatirə oduna atacaq bizi yad olan qollarda üşüyəcəyik. Küsülü də olduq, hicran dadmadıq. Neçə payız gördük, yenə solmadıq, soyuq gecələrdə qaldıq, donmadıq. Yad olan qollarda üşüyəcəyik. Sənsiz sabahlarım olacaq yaman, gecələr yuxuda görüşəcəyik. Yatağımız bizsiz buz tutan zaman yad olan qollarda üşüyəcəyik. İkimiz bir şamıq sapı sevgimiz. Möhkəm də sarılsaq əriyəcəyik. Nə qədər isti də olsa evimiz yad olan qollarda üşüyəcəyik. Oyuncağı alınmış bir uşaq kimi özgə ilə görərsək, kövrələcəyik. Ünvanı səhv düşmüş çiçəklər kimi yad olan qollarda üşüyəcəyik. Bu qədər. Mən arzu edirəm, heç kim yad qollarda üşüməsin. Eşq olsun. Xahiş edirəm, bax, bu gözəl şəxsiyyətlər bir alqışdan. Çox xahiş edirəm. Çox təşəkkür edirəm bu gözəl şeirə görə. Doğrudan çox duyğulandım. Ürəyinizə sağlıq, var olun. Doğrudan da Nüsrət Kəsəmənlərin oğlusunuz siz. Ruhu şad olsun, var olasız. Muzikantlar da görün bu rəqs ilə. Elə bir toydur. O qədər öpürəm sizi. Mən hər birinizə belə çox dərin təşəkkürümü bildirirəm. Sözün əsl mənasında baba müəllim, Şeyx Əbdül, Kiram müəllim, Rəşad qardaşım, bu insanlar hər məclisə getmir. Mən sizi öpürəm, valla. Siz mənim əmlərimsiniz, Rəşad qardaşımdır.